Uşaqlar, bu dəfəki video uşaqlar üçün olan mətnlərdəndir. Bu mətnləri elə 4-5 yaşlı uşaqlarınıza da bağçada və ya evdə dinlədə bilərsiniz ki, yəni qulaqları öyrəşsin ingilis dilini eşitməyə və söz bazaları da artsın. Demək, başlayaq. Öncə bütöv oxumağa diqqətlə dinləyin. This boy and girl made a snowman. To make a snowman, first you need snow. The snow is made into two big round snowballs. One big snowball is for the snowman's body. The second big snowball is for the snowman's head. Then it's time to decorate the snowman. The face is made with sticks or buttons. The nose is made with a carrot. Just add a hat and a scarf, and that is how to make a snowman. Have fun. Səslənməsi belə idi. İndi isə keçirik detallı tərcüməyə və sözləri çıxartmağa. Demək, this boy and girl, this bu deməkdir. Boy and girl, oğlan və qız. Made, hazırlamaq deməkdir. Make fiilinin, baxın, bu fiilin keçmiş zamanıdır. Snowman, qar adamı. Bu oğlan və qız qar adamı hazırladı. To make a snowman, first you need snow. Bu sözlərin tərcüməsini artıq bildik. First, əvvəlcə, you, sən, need ehtiyacı olmaq, snow, qar. Qar adamı düzəltmək üçün sənin əvvəlcə qara ehtiyacın var. The snow is made into two big round snowballs. Big, böyük, round, dəyirmi, yumru, snowballs, qar, topları. Qar 2 ədəd böyük, dəyirmi, yəni yumru, qar toplarından düzəldilir. One big snowball is for the snowman's body. Bir böyük qar topu qar adamının bədəni üçündür. Body, bədən. Baxın bu söz. The second, ikinci, big snowball is for the snowman's head. Head, baş. İkinci böyük qar topu qar adamının başı üçündür. Then, sonra, it is time, vaxtıdır, to decorate, bəzəmək, the snowman, qar adamı. Qar adamının bəzəməyin vaxtı gəldi. The face, üzü, is made with sticks for or buttons. Stick, çubuk, button, düymə. Üzündə, üzü çubuqlar və ya düymələr vasitəsilə hazırlanır. Nose, burnu, is made with a carrot. Kök vasitəsilə düzəlir. Carrot kökdür, yer kökü. Just add a hat, bir papaq, and a scarf, bir şərf. Scarf şərfdir, əlavə edin. And that is how to make a snowman. Və qar adamı beləcə hazır olmuş olur. Have fun, əylənin, yəni xoş əyləncələr deməkdir. Bugünkü mətnimiz belə oldu qar adamına aid. Öyrəndiyiniz yeni sözləri dəftərinizə qeyd edin və ya balacalar üçün isə anaları, müəllimləri qeyd edə bilər. Sağ olun, uşaqlar.